Hakimiyyət sıxır bizi, bəzən itkilərimiz olur, bəzən ən az rəhmətə gedir bizim cəhbəşilərimiz, başqa-başqa, bəzən yoğurur, çəkilir dala, bəzən ailəsi məcbur eləyir bayaqları. Sarvan dayan dəstəsindən danışdığı kimi, mən Sarvan kəndində olmuşam 2003-cü il seçkilərində, mən görmüşəm o kəndin vəziyyətini, o kənddəki əhvalı, yəni mən görmüşəm. Bütövlükdə Salyanın icra hakimiyyəti bütün strukturları toparlanıb getmişdi Sarvan kəndinə. Təhsil şöbəsindən başlamış, polis öz yerində, baytarlıq idarəsi, kimin nə imkanı vardı Sarvanda bu seçki prosesində təsdiq göstərmək, nə eləmirdi ki orada? Qardaş, sizə mən təşəkkür edirəm ki, siz hələ varsınız və sizin varlığınız böyük şeydir. Bu günləri hansısa bir cəbhəçinin ailəsi sizə ona deyə bilər. O da başa düşürdü, həmin ailəni də başa düşürdü. Çünki mən həmişə demişəm, bunu bir az başqa yerə yozdurlar. Mən deyirəm ki, bizim xəcalətli tərəfimiz, xəcalət çəkdiyimiz cəhbəşlərin xəcalət çəkdiyi bir tərəf var. Yəni ki, o şeyi yerinə yetirə bilmirik. O bizim ailə tərəfimizdir. Biz atalığımızı eləyə bilmirik, biz valideynliyimizi eləyə bilmirik, biz başqa işlərimizi lazım səviyyədə yerinə yetirə bilmirik. Çünki həyatımızı bu dövlət təsir eləmişik. Ona görə bu problemlər var. O baxımdan mən bunu çox, bu məsələni çox ciddi qiymətləndirirəm. Bugün Azərbaycanda ümumiyyətlə dövlət sistemində müxalifət adlı bir şey yoxdursa, hansısa bir statusuna, planla yoxdursa, nədən tanışmaq olar? Bugün Azərbaycanın prezidenti, deyək də, İlham Əliyev televizorda çıxır, deyir ki, yumurtayı ucuzlaşdırın. Bunu ən azı başqa dövlətlər bunu işləndə gülümsəyir, ironik yanaşır da, bu bazar iqtisadiyyatı olan bir dövlətdir, belə deyilmi? Bunun qiymət komitəsi yoxdur, istəyirdək kimi, sən yumurtayı necə ucuzlaşdıra bilərsən? Doğla da yumurta ucuzlaşdı. Yəni, həmin maqazinçi məcbur oldu, nə bilim, belə deyək də, Aptaboydan 15 qəpiyə aldı, 10 qəpiyə satdı. Onun yanında qutardı, bir də yumurta satmayacaq da. Belə şey olarmı? Dövlət başçısı bu təfəkkürdə olan bir dövlətdə yaşayırıq biz. Bu fəlakətin, bu fəlakətinlə üzrə durmuşuq, bu adı məsələ deyil. Ona görə bəylər, mən bütün hallarda, səmimi qəlbdən deyirəm, mən Vaqif bəyin bayaqki həyəcanını başa düşürəm, mən bütün konferanslarda bu həyəcanı yaşayıram. Baxmayaraq ki, 100-dən yuxarı konferansda iştirak eləmişəm ki, mən bu insanlara baxıram, onların qarşısında başa eləm, mən onlara səcdə edirəm hətta ki, Allah sizi var versin. Siz hökmən, sizin əvvəl üzərində düşəyir eləmişsiniz, bu vaxtaca elədiyiniz bəlkə bütün övrlükdə nəslinizə bəzdir. Amma bugün də varsınız. Allah qoysa, bundan sonrasını eləyəcəksiniz, siz ortalığa nəticə getirəcəksiniz. Siz Azərbaycanda demokratik cəmiyyəti quracaqsınız. Hökmən quracaq, bunun başqa yolu yoxdur. Amma məni narahat eləyən, doğrudan da tutaq ilə məhəbbət mənim timsalında, yoxsa o birisi qardaşımın timsalında, məni də narahat eləyən məsələ var ki, biz imkanlar o yolu tapa bilmirik. Biz çabalayırıq, istəyirik ki, müxalifət toparlansın bir yerə, güclənək və bu rejimə son qoyaq. Nəsə, hələ ki, alınmır da. Bütün hallarda hələ ki, alınmır. Məsələn, deyirəm, mən bir daha xatırladıram. Mən Allah rəhmət eləsin bütün şəhidlərimizə, elə saygı duruşundan durduq. Məsələn, mən Tofiq bəyi 2003-cü seçki nəticələrinin şəhidi hesab edirəm. O şəhid olur işte. Tofiq bəy şəhid. Bu adı şəhid deyil. Tofiq bəyə başqa da siz şəhid verirdiniz. 2003-cü seçkilərində hansı rayonlar ki şəhid verdi bəyən? Amma siz şəhid verdiniz. Siz bunlarsınız, siz bu kişilərsiniz, bu dəyərli adamlarsınız. Siz, mən belə hesab edirəm, istənilən yerdə, istənilən məclisdə çox məmuniyyətlə, təkəbbürdən uzaq, amma 53-cü bizdə çox arxançılıqla gəzilmək imkanlarına, məsələn, yuxarıdan aşağı baxmamaq, yox. Mən mümkün olanı elədim. Mən mümkün olanı eləyirəm demək imkanlarınız var. Siz ki, bu insanlarsınız. Siz cəhbəçisiniz. Və o cəhbəçisiniz ki, AXC ilə başlamışsınız, bugün Klasik Xalq Cəhbəsi Partiyasının üzvlərisiniz. Mən burada qoyulan məsələlərə istəyirəm doğrudan, məsələn, bu namizədlər məsələsində toxunum, istəyirəm, məqsusən toxunum. Mən bir dəfə ADP-də bir tədbirdə iştirak edirdim. Orada ADP-nin sədr, partiya sədrinin müavini, adını deyəcəm, Həsrət bəy, ya Əsbələ Tanıyarsın. O, durdu, çıxışın başlarında dedi ki, seçkidən sorayım. Dedi, bəy, qaraməm, siz burada iştirak edirsiniz, bəs bizim partiyanın adından Klasik Xalq Cəhbəsi Partiyasına təşəkkür edin ki, sizin görə namizədləriniz var. Biz inanmazdıq ki, bu qədər namizədlə siz çıxış edə bilərsiniz, iştirak edə bilərsiniz, belə namizədlərlə iştirak edə bilərsiniz. Bilirsiniz niyə görə? Axı, biz həmişə olmuşuq, amma adımızla
iştirak edə bilməmişik. 2000-ci ildə Müsavat Partiyasını müdafiə eləmişik. 2003-cü ildə Müsavat Partiyasını müdafiə eləmişik. 2005-ci ildə yenə öz adımızla, yəni AXCP adımla çıxış edə bilməmişik. Əli Kərimli bizi məhkəməyə verib, komissiyalara təşkilatlar ki, bunları AXCP kimi siyahi almın. Başa düşürsünüzmü? Biz adımızla çıxış edə bilməmişik. Hətta bizim, belə deyək, üstə gəlsə bizə yaxın təşkilatlar, demokratik düşərgəmiz təşkilatları, bir növbədə Müsavat Partiyası, Azərbaycan Xalq Cəbhəsi Partiyası çox ciddi rəqib kimi yanaşıb bizə. Bu rəqabəti hətta sağlamlıqdan kənara çıxıb. Biz ən azıq belə yerlərdə öz aramızda danışmalıyıq ki, biz fəaliyyətimizin nə vəziyyətdə olmağımızı bilək. Bilirsiniz mi mən nə üçün? Xüsusən deyirəm. Belə xatırlatmaq istəyirəm. Birinci, bu Allah rəhmət eləsin. Böyük Əlbəy Süleyzadənin, mən keçən dəfə sizin yığıncağına iştirak elədim, onun məşhur şeirindən bir kibət dedim, o məşhur ifadəsi dilimin ucundadır, həqiqətin böyüyü, nə qoydular, nəyəyim, nə qoydular, nə kəsdirər dilimi. Əbu Fəzil Kibəy deyir ki, nə vaxta qədər ki, açıq danışa bilməyəcəyik, işlərimiz düz gəlməyəcəyik. Bir Mahmud Ağa deyir ki, məşhur misal var, onun misal çəkir, nə vaxta qədər ki, abrımızı haqdan üstün tutacaq, İşlər düz getməyəcək. Haqq abırdan üstün olmalıdır. Amma biz çox vaxtı bəzən abrımızı haqdan üstün tuturuq. Bəzən elə ümumi müxalifət xatirinə, ümumi dövlət mənafiyinə həmişə susuruq, çəkilirik falan. Qarşı tərəf üstümüzə gəlir, biz məcburuq. Bizim bu, bax, bu 9 milyonluq Azərbaycanda bizə ən yaxın təşkilat müsavatdır. İstəsək də belədir, istəməsək də belədir. Bizə ondan da sonra yaxın təşkilat AXCP-dir. Bütün münasibətlərimiz asılı olmayaraq. Amma bizim haqqımızda, yenə toxunuram, məhəbbət bəyin dediyi fikirləri formalaşdıran ki, bu KXCP haradadır, var mı belə bir şey? Ax, bu KXCP-nin sədri niyə görə İctimai Palatanı tənqid edir, söhür, nə var? Bu fikirləri yaradan isə Müsavat Partiyasının yaxın qəzid, Yeni Müsavat qəzididir, bu da Azadlıq qəzididir. Yəni, bu iki qəzid bu müxalifətin ictimai fikrini formalaşdırır, biz onları xoyur qaxır. Və orada da bizi başqa cür təqdim edirlər. Mən bəlkə də biraz kənara çıxıram, amma düzü, bütün hallarda, mən bilirdim belə şeylərlə rastlaşacaq, mən bir sənəd istəyiş yoxmaq istəyirəm. Əli icazə verirsiniz. Bu sənəd yazılı, bu sənəd mən xüsusən gətirmişəm cibimdə. Yeni Müsavat Qəzmi rəhbərliyinə, Surəti Müsavat Partiyasının mətbuat katibliyinə. Deməli, 29 noyabr 2004-cü ildə AXCP-nin blankında hazırlanıb bu sənəd, biz hazırlamışıq. Daha doğrusu bu sənədin müəllifi mənim. Partiya AXCP-yi, 2004-cü AXCP sədrinin müavini olaraq mən oraya idarə heyətindən falandan kənar öz fikrimi yazmışam. Bilirsiniz, o 2004-cü il hansı il idi? 2004-cü ildə, məsələn, Ağstafa rayon şöbəsi müstəqil, AXCP-nin müstəqil şöbəsi kimi təqdim elədilər. Elədilər, axı onu apardılar AXCP-yə. Yadınızdadır? Yadınızdadır. 2004-cü ildə, yadınızdadır salacağım, Rəsulzadə Elçibəy fraksiyası var idi, güya. Müsavat Xalq Cəbhəsinin daxilində, yəni Müsavat gecə-gündüz Rəsulzadə Elçibəy fraksiyasından yazırdı, yadınızdadır? Və onlarla müsahibələr ardı palas-palas. Arzu Səməd bəylidən, nə idi bizim adlarını siz deyin? Almaz xanımdan. Almaz xanımdan, sonra Müşahibə Sadrından. Müşahibə Sadrından. Heç siz deyin ki, Müsavat qəzətində bəy balanın, nə bir üzr istəyirəm, Aydın Mədətoğlunun, İlqar Səhədoğlunun, müsahibəsində Yusuf Seyyidmarin müsahibəsini görmüşsünüz. Çünki vermədi ona axı, onlar heç zaman partiyan KXCP, o vaxtki AXCP, bugünkü KXCP-nin əleyhinə olacaq söz işlətmir axı. Amma onları gündə verir, yadınızdadır. Bax, onu da yazıb bu sənəd. Özə bu sənəd ilk dəfə deyil, oxunur. Yəni, bu sənəd nə mətbuata getməyib, bu göndərilir müsavatın redaksiyasına və müsavat partiyasına. İcazə versiniz oxuyaraq. Buyurun, buyurun.